Salam hörmətli izləyicilərimiz, bu günləri isə Xırdalanda, düz mərkəzində ən gözəl gözəl komplekslərindən birində Kristal 1 kompleksindən gözəl bir otaqlı mənzil təqdim etməyə gəlmişəm. Bir otaqda heç bir peridelkası yoxdur. Bilirəm ki, çoxlarınız peridelkanı sevmirsiniz. Klassik gördüyümüz Sovet dövründə olan bir otaqlı mənzil. Qonaq otağı, yataq otağı bir yerdə və ayrı bir otaq, yəni bir də mətbəxi var. Evimizin ümumi sahəsi 41 kvadratdır. Kristal 1 kompleksində yerləşir, Kupçalıdır. Də mənzilə baxın, kompleks haqqında da sizə məlumat verəcəm. Evdə kombi aparatı var. Çox mərtəbəli binanın 11-ci mərtəbəsində yerləşir. Mətbəx mebeli yığılıb. Evi təzədən təmir olunub və restavrasiyadan da sonra yaşayış olmayıb. Hamam otağını görürsünüz. Yaxşı vəziyyətdədir mənzilimiz. Qiymət 74.500 manat təyin olunub. Bu isə giriş qapımızdır, dəhlizimiz 41 kvadrat 74.500-ə. Qonaq otağı və mətbəx. Kompleks haqqında məlumat verim. Düz Xırdalanda Köhnə Bazarın yaxınlığında yerləşir. Kompleksimiz, deməli burada bir neçə binalar var. Hər bir binanın altında yeraltı parkingi var və binaların qabağında uşaq üçün oynamağa yer, yəni oturmağa falan yer var. Gəlib baxa bilərsiniz. Abunə olub like qoymağı yadınızdan çıxarmayın. Bugünə bu qədər. Sağ olun.